Amerikada Coinstar deyilən aparat var. Deməli, evinizdə nə qədər belə qəpik varsa, fərqi yoxdur. Heç saymağa da ehtiyac yoxdur. Sadəcə olaraq gəlirsiniz mağazaya. Mağazada bu aparatlardır. Biz heç bilmirik burada nə qədər pul var, nə qədər qəpik var. Sadəcə olaraq hamısını tökürük bura. Vəssalam. İndi aparatı bağlayacağıq. Özü bizə deyəcək ki, orada nə qədər qəpik var. Daha sonra isə customer service-ə yaxınlaşırıq bu çəklə. Və onlar bizə cash formasında, nəqd formasında pulu verirlər. Thank you. You're welcome. Have a nice day. Bye bye.